Şuşada keçiriləcək beynəlxalq konfrans iştirakçıları Ulu Öndərin məzarını, Şəhidlər Xiyabanını və Türk Şəhidli abidəsini ziyarət ediblər. Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə iyunun 15-də Şuşa şəhərində Türk Dövlətləri Təşkilatı Geosiyasi Reallıqlar və Qlobal Kataklizmlər fonunda yeni strateji hədəflərə doğru mövzusunda keçiriləcək beynəlxalq konfransın iştirakçıları iyunun 14-də Fəxri Xiyabanda müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, xalqımızın ümumili lideri Heydər Əliyevin xatirəsini ehtiramla yad edərək məzarı önünə əkril qoyub gül dəstələri düzüblər. İki saylı xəbər verir ki, görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da əziz xatirəsi yad olunub, məzarı üzərinə tər güllər düzülüb. Sonra konfrans iştirakçıları Şəhidlər Xiyabanını ziyarət ediblər. Azərbaycanın azadlığı və müstəqilliyi uğrunda mübarizədə canlarını qurban vermiş qəhrəman vətən övladlarının xatirəsi ehtiramla yad edilib, məzarları üzərinə tər güllər düzülüb, əbədi məşəl abidəsinin önünə əklil qoyulub. Daha sonra Türk şəhidliyi abidəsi ziyarət edilib. Azərbaycanın istiqlaliyyəti uğrunda canlarından keçən, Azərbaycan-Türkiyə qardaşlığının əbədiliyini, sarsılmazlığını əks etdirən bu məzarlıqda uyuyan qəhrəman və fədakar Türk qardaşlarımızın xatirəsi anılıb. Abidənin önünə əklil qoyulub, gül dəstələri düzülüb.